Müstəqil Azərbaycanın qanun keşikçiləri. Biz prokuror olaraq 24 saat dövlətə xidmət göstəririk. Güclü cinsin nümayəndələri ilə çiyin-çiyinə çalışanlar. Qadınlar heç bir çətinlikdən qorxmur, öz vəzifələrinin öhdəsindən layiqincə gəlirlər. Qarşısında məqsədi, ürəyində arzusu olanlar. Mənim ən böyük arzum general ali rütbəsinə layiq görülməkdir. Böyük bir qurumu təmsil edən xanımlar. Artıq 2020-ci ildən ilk qadın rayon prokurorları təyin edildi. Azərbaycan Respublikası Baş Prokurorluğunun xanım əməkdaşları haqqında ATV-nin istehsal etdiyi Zərif Güc filmi bugün saat 14-də ATV-də.